Fariseylər İsanın özünə Yəhyadan daha çox şagird toplayıb vəftiz elədiyi barədə eşitdilər. Əslində İsanın özü deyil, şagirdləri vəftiz edirdi. İsa bundan xəbər tutan kimi Yahudiyanı tərk edib Qalileyaya qayıtdı. Onun yolu Samariyadan keçirdi. O, Yaqubun öz oğlu Yusufə verdiyi torpağa yaxın olan Samariyanın Sixar adlanan şəhərinə gəldi. Yaqubun quyusu ordu idi. Yol İsanı yorduğu üçün quyunun yanında oturdu. 6-cı saat radiləri idi. Samariyalı bir qadın quyudan su çəkməyə gəldi. İsa ona, "Mənə su ver içim," dedi. Çünki şagirdləri yemək almaq üçün şəhərə getmişdi. Samariyalı qadın ona dedi, "Sən bir yahudisən, mənsə Samariyalı bir qadın. Sən necə məndən su istəyə bilərsən?" Çünki yahudilər Samariyalılarla ünsiyyət etmir. İsa ona cavab verdi. Əgər sən Allahın bəxşişini və mənə su ver içim deyənin kim olduğunu bilsəydin, özün ondan su istəyərdin. O da sənə həyat suyu verərdi. Qadın ona dedi. Ağa, su çəkmək üçün bir qabın yox. Quyu da dərindir. Bəs o həyat suyunu hardan götürəcəksən? Məyər sən bu quyunu bizə verən, oğulları və mal qarası ilə burdan su içən atamız Yaqubdan da üstünsən? İsa ona cavab verdi. Bu sudan içən hər kəs yenə susuyar. Amma mənim ona verəcəyim sudan kim içsə, heç vaxt susamaz. Lakin ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su qaynağına çevriləcək. Qadın ona dedi. Ağa, bu suyu mənə ver ki, mən heç vaxt susamayım və su çəkmək üçün bura gəlməyim. İsa qadına, ged ərini çağır və bura gəl, dedi. Qadın da ona, ərim yoxdur, söylədi. İsa ona dedi, ərim yoxdur deməklə düz söylədin. Çünki 5 kişin olub, indi səninlə yaşayan da ərin deyil. Sən bunu düz söylədin. Qadın ona dedi, ağa, görürəm ki, sən peyğəmbərsən. Bizim ata-babalarımız bu dağda ibadət eləyirdi. Amma siz deyirsiniz ki, ibadət eləmək üçün lazımı yer Yerusəlimdədir. İsa ona dedi, ey qadın, mənə inan. Artıq o zaman yetişir ki, ataya nə bu dağda, nə də Yerusəlimdə ibadət edəcəksiniz. Siz bilmədiyinizə ibadət edirsiniz. Bizsə bildiyimizə ibadət edirik. Çünki xilas yəhudilərdən gəlir. Amma o zaman gəlir və artıq gəlib ki, həqiqi ibadət edənlər ataya ruhda və həqiqətdə ibadət etsin. Ata da özünə belə ibadət edənlər axtarır. Allah ruhdur. Və ona ibadət edənlər ruhda və həqiqətdə ibadət etməlidir. Qadın ona dedi, bilirəm ki, Məsih deyilən məhs olunmuş şəxs gələcək və gələndə bizə hər şey bildirəcək. İsa ona dedi, səninlə danışan odur, o mənəm. Thank you.
arada İsa'nın şagirdləri gəldilər və onun bir qadınla söhbət eləməsinə heyrətləndilər. Ancaq heç biri nə istəyirsən, yaxud niyə o qadınla danışırsan demədi. Bu zaman qadın səhəngini yerə qoydu və şəhərə gedib adamlara dedi. Gəlin, etdiyim bütün əməlləri mənə söyləyən adamı görün. Bəlkə elə Məsih odur. Adamlar da şəhərdən çıxıb İsa'nın yanına gəldilər. Bu arada şagirdlər, Rabbi, yemək ye, deyə ondan xahiş etdilər. Lakin İsa onlara dedi, Məndə elə yemək var ki, siz ondan xəbərsizsiniz. Onda şagirdlər, Görəsən, kimsə ona yemək gətirdi? Deyə bir-birindən soruşdular. İsa onlara dedi, Mənim yeməyim məni göndərənin iradəsini yerinə yetirmək, onun işini tamamlamaqdır. Siz biçinə 4 ay qalıb demirsinizmi? Budur, mən sizə deyirəm, başınızı qaldırıb tarlalara baxın. Məhsul bar verib, biçilməyə hazırdır. Əkən də, biçən də birlikdə sevinsin deyə, İndi biçinçi zəhmət haqqı alır və əbədi həyat üçün məhsul toplayır. Bu işlə bağlı biri əkər, biri biçər ifadəsi doğru deyilib. Mən sizi zəhmətini çəkmədiyiniz bir məhsulu biçməyə göndərdim. Başqaları zəhmət çəkdi, sizsə onların zəhmətindən bəhrələndiniz. Etdiyim bütün əməlləri mənə söylədi deyə şəhadət edən qadının sözünə görə, o şəhərdən olan samariyalıların bir çoxu İsa'ya iman Sonra Samariyalılar İsa'nın yanına gəlib ondan xahiş etdilər ki, onların yanında qalsın. İsa da 2 gün orada qaldı. Daha çox adam da İsa'nın sözünə görə iman etdi. Onlar qadına deyirdi, Biz artıq sənin sözlərinə görə iman eləmirik. Elə özümüz də eşidib bildik ki, həqiqətən dünyanın xilaskarı budur. İsa 2 gündən sonra oranı tərk edib Qaliliyyə tərəf yola düşdü. Çünki Peyğəmbərin öz yurdunda hörməti olmadığı barədə İsa özü bir vaxt şəhadət etmişdi. İndi Qaliliyyə gələndə Qaliliyyəlilər onu qəbul etdi. Çünki onlar da bayram zamanı Yerusəlimə gəlib, onun orada etdiyi hər şeyi görmüşdülər.